Bərdə rayonu səhiyyəsində olan özbaşınalıqdan, orada olan biyabışı vəziyyətdən dəfələrlə şikayət etsəm də əhəmiyyət verən yoxdur. Bərdə prokurorluğu isə yatır. Bundan maraqlanmır. Çünki mən belə başa düşürəm ki, Vüsal Məmmədovun çox əməlləri olduğuna görə, prokuraturada işləri çox olduğuna görə, hətta ölüm işi bir dəfə gizlənildiyinə görə əlbirdilər, ondan verilən şikayətlərə bağlı. Belə olmasa yəqin prokuror Rəşad İskəndərov bir prokuror kimi maraqlanır. Bərdə rayonunda məskunlaşmış Əlzamin Mamedov bildirir ki, rayon mərkəzi xəstəxanasında rüşvətxorluq və özbaşınalıq baş alıb gedir. İddia edir ki, bunun səbəbi isə rayonun prokurorunun hər şeyə göz yummasıdır. Vətəndaş əlavə edir ki, xəstəxananın direktoru Vüsal Məmmədovla Bərdə rayon prokuroru Rəşad İskəndərovun 51 olduğu üçün baş verən özbaşınalıqları örtbasdır edirlər. Bərdə rayonu səhiyyəsində olan özbaşınalıqdan, orada olan biyabırçı vəziyyətdə dəfələrlə şikayət etsəm də əhəmiyyət verən yoxdur. Bərdə prokurorluğu isə yatır. Bundan maraqlanmır. Çünki mən belə başa düşürəm ki, Vüsal Məmmədovun çox əməlləri olduğuna görə, prokuraturada işləri çox olduğuna görə, hətta ölüm işi bir dəfə gizlənildiyinə görə əlbirdilər, ondan verilən şikayətlərə bağlı. Belə olmasa yəqin prokuror Rəşad İskəndərov bir prokuror kimi maraqlanır. Təəssüf ki, bu maraqlanmır. Onun sözlərinə görə məsələ ilə bağlı təbibə müraciət etsə də onun şikayətinə obyektiv baxılmayıb. Hətta mən təbbin qaynar xəttinə və digər strukturlara şikayət versəm də, təbbin tibbi ərazi bölməsi idarə birliyinin publik hüquq şəxsi departament rəhbəri Pərvin Cabbarlı 8-ci ayda mənə cavab verir ki, güya bu araşdırma aparıb, heç bir sübut öz təsdiqini tapmamışdır. Ay, sən xəstəsən. Həqiqətən bu təbib xəstədir. Siz pulu basıb yeyirsiniz. Maliyyə Nazirliyi sizə ayırdığı pulları, ictimaiyyətə ayırdığı pulları ki, xəstələrin müalicəsinə verilsin. Bu pullardan Maliyyə Nazirliyi maraqlanmalıdır. Sən nəyə araşdırmısan? Vüsal Məmmədovun Bərdə səhiyyəsinin direktoru səs yazısı var ki, xəstə sığorta ilə gedən xəstədən 1100 manat avadanlıq almağa pul istəyirlər. Sən bunu araşdırmısan, bu səsi araşdırmısan. 4-5 gün qılçası qırılan, xəstəxanada yatır, şalların üstündən bin tıran sarılır. Bunu araşdırmısan. Ərzə verişəkdə baş prokurorla, onun prokurorla əvəzi burada işləyən prokurorluğun mabir Ruslan Əhədov həmiş olduğu kimi işlə tapılmır və ərzəyə də cavab verir. Mənim verdiyim ərzələ cavab verir ki, təsdiqin tapmadı. Təsdiqin siz tapmışsınız ki, Mustafa Qalı kəndindən saxta iddiam verdiniz, 3 il iş verdiniz, apeliyasiya məhkəməsi bərəhət verdi. Siz busuz da. Rəşad İskəndərov, Vüsal ilə əlbirliyinə son qoy. Mən bunu sənə deyirəm. Sizin bu əməllərinizdən Allahın bir inanında olsun əl çəkməyim. Hörmətli prezidentimizə yapın üzvü kimi daimi dəstək verərək əməllərinizi onların diqqətinə çatdıracağım. Nə qədər olar bu talançılıq? Doymursunuz. Talançılıq eləmirsən, sən niyə şikayətə baxmırsan? Sərdə deyəsən ki, bu müxalifət yönlümüş ki, həmən yapın üzvü, müxalifət yönlümüş sizsiz ki, hörmətli prezidentə, səhiyyə, təbbə, xəyanət eləməklə məşğulsun. Vüsal Məmmədov. O ayaq yerini çəkib, üzr istəyirəm, ayaq yerini çəkib YouTube-da paylaşırlar. O nə vəziyyətdə o səhiyyədə? O sığortanın rəhbəri ilə qırın qiyamatdır çəkiliş. Bu nədir? Sən hara baxırsan? Ay Vüsal, sən baxdığın işləri mən bilirəm. Yanıma adamlar göndərirsən ki, Əzam əlinə görüşək. Nə ilə görüşəyirsən, sən mən? Məpul təlif eləyəsən. Ayıbdır, mən səni kimi heç vaxtlarım şərəfimi, şəxsiyyətimi pula satmamışam. Bütün bunu el bilir. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Mən ümumi tutam Maliyyə Nazirinə, ölkənin prezidentinə, təbibə xahiş edirəm Bərdənin səhiyyəsinə, sığortaya ayrılan pullar mənim iştirakımda yoxlanılsın və məndə olan sübutlar götürülsün və araşdırılsın. Bərdə prokurorluğu yatıbdır, qoy yatsın, onu qurdalamaq.